Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Dayanın vicdansızlığı qan dondurub. Bir az xəbər comu istinadən xəbər verir ki, Kayseri'de yaşayan 83 yaşlı Gümüş Bozkurt'un ailəsi koronavirusa yoluxduğu zaman ona baxması üçün bir rus dayı tutub. Nənəsinin qısa müddətdə 15 kilo arıqladığını görən uşaqlar evə kamera yerləşdiriblər və inanılmaz hadisə ilə qarşılaşıblar. Belə ki, Kayseri'də keçirdiyi əməliyyatdan sonra xəstəxanada infeksiyaya yoluxaraq yataq xəstəsi olan Gümüş Bozkurt'un nəvəsi Kübra Kolkran ailəsinə və bibilərini koronavirusa yoluxdurub. Gümüş Bozkurt'un ailəsi xaricdəki tanışlarının məsləhəti ilə Rusiya vətəndaşı Maya Kərimovanı baxıcı kimi işə götürüb. Məlumata görə Maya Kərimovanın daha öncə baxıcılıq etdiyi xəstələrlə problemi olmasa da həmin şəxslər qəfildən infarkt keçirərək ölüblər. Ailə üzvlərinin baxıcı ilə bağlı polisə müraciət etdiyi bildirilib.